Sağ əlimin ən çox dəydiyi yer haradır Fərid? Deyir, dəydi. Əlimin üzü. O sol idi. Sağ əlimin. Sağ əlim. Ancaq bax, fəhlə adamlarıq. Perforatora dəyir, açara dəyir. Perforator nədir? Şərbəti nədir? Perforator nədir? Biz fəhlə adamlarıq. Bizə əlimiz hara dəyəcək? Skors. Sonra? Sonra heç nə, skors olur. Çünki günün maşında keç. Qələm. Qələminə çox işləyirəm. Sonra? Kompüter, notebookun məsələn o klavaturasına. Sonra çörək yeməkdə istifadə edirəm. Ən çox səqəli. Saçım. Sonra? Ya onun nəzəri tutursa deymir ya. Qulaqlarım. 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 Sağ əlimin ən çox dəydiyi yer haradır? Üzüm. Bəli. Necə yani? Sağ. Skors. Sonra? Anam skors. Haçar. Sağ əlim dəydiyim yer. Hı. Ən çox hara vurur sağ əlimizi? Sağ əlimizlə görüşürük. Sonra? Kiməsə kömək edirik. Sağ əlimdən indi çay içirik, yumruq vururuq, nə bilim? Pul. Hara? Pul. Yaxşı, sonra? Sağ əl hər yerdə çox işləyir də. Harada misal üçün, ən çox işlədiyi yer, əli deyən sağ əlimizin ən çox işlədiyi yeri haradır? Cibdə pul, siqaret, zajqaqa, hamısı. Sonra bir dənə yer qaldı. Nə bilim, onu bilmirəm da. Salamlaşanda əlimi sağ əlimizi versin. İndi əllə salamlaşmaq olmaz. Əxlaqsız çəkiş, nə fikrimizdən ki? Yox, Allah eləməsin. Mən əxlaqsız adam oxşuyuram. Yox, oxşadırsınız siz mənim oxşuyuram. Nə bilim, sağ əlim, ən çox dəydiyi yer sifət. Yaxşı, yaxşı, sağ olun.